Nədənsə bir çoxlarımız düşünür ki, əgər mal xaricdə istehsal olunubsa, deməli keyfiyyətlidir. Bu stereotipi qırmağın vaxtı gəlib çatıb. Artıq sahibkarlar yüksək texnologiyaların tətbiqinə başlayıb. Bəs görürsən, qapısında dayandığımız Prime adı altında ət məhsulları istehsal edən Alsana şirkətində bu baxımdan vəziyyət necədir? Payım, rasistik kalbası düşüncəsini beynimizdən silə biləcəkmi? Gigiyena və sanitar normalarına əməl etmək bu şirkət üçün də əsasdır. İçəri daxil olan hər kəs işə başlamazdan əvvəl təmiz xalat geyinib başını örtməli, əllərini yuyub və xüsusi maye ilə dezinfeksiya etməlidir. Şirkətin qonağı olsa da bizə də heç bir güzəşt olmadı. Geyinib keçinib əllərimizi yuduq və dezinfeksiya etdik. Artıq içəri keçmək zamanıdır. Qarşıda bizi müəssisənin texnologu Yusif Abbasov gözləyir. Yusuf bəyə xoş gördük. Xoş gəlmişsiniz. Təşəkkür edin müəllim. Ölkədə istehsal olunan kalbası və sosis məhsullarının halal olub olmamasını tamaşaçılarımızı necə inandırardınız? İkinci bir məsələ budur ki, kalbasa və sosislərin istehsalında bəzən şübhə yaradan məsələlər var ki, ölü və yaxud da xəstə mal ətlərinin vurulması məsələsidir. Bu iki məsələyə xahiş edirəm, izah verərdiniz. Bizim şirkət 2014-cüdən bəri fəaliyyət göstərir. Biz fəaliyyət göstərəndən bugünə qədər bizim fəaliyyətimiz, xidmətimiz heyvanları, yerli heyvanlardan istifadə edirik, yerli bazalardan alınır. İslami qaydalara uyğun olaraq bismillah ilə kəsilir. Mallar ət alınarkən hansı bazardan, hansı rayonda alınır? Yerli bazalardan alınır, yerli bazardan alınır. Kəsilərkən də həkimlərin iştirakı ilə, həkimlər nəzarəti altında kəsilir. Ət kəsimi, üzr istəyirəm, ət kəsimi sizdə məsələn həftədə bir dəfə olur, yoxsa ayda neçə dəfə? Çünki ətin saxlanma qaydası var ki, nə qədər müddətdə həmin ət kəsilmiş ət saxlanıla bilər. Biz dondurulmuş ətdən heç bir istifadə eləmirik. Yəni təzə kəsilmiş heyvan ətindən istifadə edirik. Biz yəni gözləmirik ki, bu heyvan əti qalsın, kəsilsin, yığılsın orada. Bizdə elə bir iş yoxdur. Yəni kəsilir, işə uyğun olaraq biz heyvanları ona görə kəsirik, ona görə istifadə edirik. İstehsala buraxırıq. Texnologdan ilkin informasiyaları aldıqdan sonra müəssisənin ekskursiyasına başladıq və ən əvvəl xam malların saxlandığı anbara daxil olduq. Göründüyü kimi bizim soyuducu anbarlarımızdır hal-hazırda. Göstərə bilərəm sizə. 4 dərəcəli soyuducu anbarlardır bunlar. Burada biz ət və toyuq saxlayırıq. Bizim soyuducu anbar. Yalnız ət və toyuq məhsulları saxlanır soyucuda. Bəli, soyucuda saxlanır. Yəni biz gündəlik istifadə üçün biz bu soyucudan istifadə edirik. Yəni 4 dərəcəli temperaturda olan soyucudur. Bizim növbəti soyucumuz -18 dərəcəli soyucudur. Burada bizim toyuq məhsulları saxlanılır. İndi mən sizə onu göstərəcəm. -18 dərəcə soyucu anbardayıq biz. Bu soyucu anbarda biz toyuq əti saxlayırıq. Toyuq əti və biz yağlardan istifadə edirik. Yağ. Yağ deyəndə nəyi nəzər tutursunuz? Hansı yağlardır? Yəni yerli istehsal olan yağlardan istifadə edirik. Göründüyü kimi toyuq məhsulları saxlanılır burada. Yəni bizdə texnologiya uyğun olaraq toyuqlar -18 dərəcə temperatura saxlanılmalıdır. Bunun istifadə qaydası belədir. Yəni bu sualda olmalıdır. Toyuqla bağlı sual verəcəydim. Toyuqlar da yerli toyuqlardır, yerli məhsullardır. Sir deyilsə hansı, yəni bu əl kəsimidir mi, hansısa bir broylərlə əməkdaşlıqdır mı? Yox, bu hal-hazırda bizdə də bu toyuq kəsim yerlərdə əllə kəsilir, bismillah ilə kəsilir. İslami qaydalara uyğun olaraq kəsilir. Yerli firmadır. Qaqayoğlu MMC. Əsmər logosu altında fəaliyyət göstərir. İndiyənə kimi fəaliyyət göstərdiyiniz zaman hər hansı bir şikayət daxil olunur? Ümumiyyətlə belə deyək də, biz qısa müddətdə, qısa bir müddətdir, bir il yarımda biz fəaliyyət göstəririk. Bizdə kalbasanın keyfiyyəti ilə bağlı, dadı ilə bağlı hələ ki bizim şirkətə şikayət daxil olmayıbdır. Əgər indi iş prosesi də, texnoloji proses də ola bilər, əgər hansısa bir şikayət daxil olarsa, biz onun qarşısını almağa bacarıq, qadirik. Bizim növbəti anbarımız ədviyyat anbarıdır. Mən sizə ədviyyat anbar haqqında məlumat verəcəm. Bizim istifadə etdiyimiz ədviyyatlar hər birinin halallıq sertifikatı var. Halallıq sertifikatından biz halallıq sertifikatı olmayan heç bir ədviyyatdan istifadə eləmirik. Müəssisənin ürəyi istehsal sexində döyünür desək, yəqin ki, yanılmarıq. İstehsal sexi iki hissəyə ayrılır, müvəqqəti emal sexi və istehsalat sexi. İlk olaraq toyuq və mal ətləri soyuducu anbarlardan çıxarılıb müvəqqəti emal sexində xüsusi aparatlı hissələrə bölünür.
Daha sonra doğranmış ət qiymə halına salınır. Prosesin ikinci mərhələsi istehsalat sexində baş verir. Dondurulmuş qiyməyə ədviyyatlar vurulur, qarışdırılır və bişirilir. Bişirilmiş məhsul digər prosesə, örtücü pərdələri doldurmaq üçün digər aparata boşaldılır. Artıq biz müxtəlif növ kalbasa və sosislərin necə formaya salındığını görürük. Ümumiyyətlə, bizdə istehsalda kalbasa və soslərə buz vururuq, yəni kalbasanın tərkib hissəsi olaraq buzdan istifadə edirik. Sosiskalardır, kalbasalardır, bunlar tərkibində buz olmalıdır və bu onu qarışdıran avadanlıq belə kut edir də, onun bıçaqlarını qızmamaq üçün, həm də kalbasanın içində tərkibində buz olmalıdır. Yəni hazırlanması üçün o kalbasanın, bəli, bu standartlara uyğun olan bir prosesdir. O kalbasa hazırlanan zaman o içində olan farşın temperaturunu nizamlamaq üçün istifadə olunur. İndi isə gəlib çıxdıq kalbasa və sosislərin dada gəlmə sexinə. Gördüyünüz bu aparat Almaniyadan gətirilib. Funksiyası bişirilmədi. 600 kilograma yaxın ət və ət məhsullarının bişirilməsi funksiyasını yerinə yetirir. Növbəti prosesi ona doğru gedirik. Orada kalbasanın istehsal tarixi göstərilir və saxlama müddəti hansı temperaturda və nə qədər saxlama müddəti göstərilir. Sosislərin və kalbasaların qablaşdırma səxindəyik. Qeyd edək ki, bu istehsalın son prosesidir. Yusuf bəy, prosesin necə baş verdiyini izah edəcək. Sosiska və kalbasalar burada qablaşdırılır və etiket vurulur. İstehsal tarixi, hər bir şey kalbasa və sosisların üzərində göstərilir. Saxlama müddəti, saxlama temperaturu, incə sütfərdə saxlanacaqdır, hamısı orada göstərilir. Bu bizim istehsalımızın son prosesidir. Məqsədimiz öz məhsulumuzu elə özümüzə tanıtmaq, yerli mala inam yaratmaqdır. Niyə istehsalı bizə məlum olmayan özgə mal alaq? Bir sözlə, hamı yerli mal alsın, xeyir vətənə qalsın.